Xəbər vaxtı kanalına abunə olmağı, şərhinizi yazmağı unutmayın. Bakı Metropolitenik İstixanın sabiq rəisi, Taha Əhmədov kafedra müdiri olduğu Azərbaycan Memarlıq və İnşaat Universitetində səhhətindəki problemlərlə bağlı 6 aydır işə çıxmır. Sfira az xəbər verir ki, bununla bağlı yeni sabah Az saytı məlumat yayıb. Universitet əməkdaşının sözlərinə görə, mövcud qeyri-müəyyənlik universitet rəhbərliyini də narahat edir. Taha Əhmədovun işə çıxmaması kafedrada işlərin ağzamasına səbəb olur. Buna görə də rəhbərlik 2 dəfə Təəhmədova vəzifəsindən istifa verməyə təklif edib. Amma o həmişə bu təklifi qulaq ardına qurup. Qeyd edək ki, Texnika elmləri namizədi alimlik dərəcəsi olan Təəhmədov 2 dərslik və 5 dərsl vəsaiti, 6 metodik vəsaitin müəllifidir. O, əməkdar mühəndis fəxri adına layiq görülüb. Xatırladaq ki, Təəhmədov onurğa beyn iltihabından əziyyət çəkir və əlil arabasına möhtac qalıb. Xəbər vaxtı kanalına abunə olmağı, şərhinizi yazmağı unutmayın.